Kürdəmir rayonu Qaramahmudlu kənd sakini Azər Niftəliyev adlı şəxs redaksiyamıza müraciət edərək bildirib ki, 18 ay bundan öncə mağazası bir neçə dəfə qarət və yandırılmasına baxmayaraq cinayətin üstü indiyə qədər açılmamışdır. Kürdəmir polisinə dəfələrlə müraciət etməsinə baxmayaraq cinayətin üstü hələ də bağlı qalmışdır. Vətəndaşın bildirdiyinə görə cinayətkarın üzü tam görünməsə də təhlükəsizlik kameralarına düşmüşdü. Bu işlə bağlı 18 ay ərzində hər hansı bir nəticə əldə olmayıb. Bir çox dövlət qurumlarına bununla bağlı müraciət etsə də hələ ki, heç bir irəliləyiş yoxdur. Şübhəli şəxs qismində bir neçə nəfər dindirilsə də, hər hansı bir nəticə hələ indiyə qədər olmayıb. Kürdəmir rayonu Qaramahmudlu kənd sakini Niftəliyev Azər Yusif oğlu 1971-ci il təvəllüdlü. Deməli, 2021-ci il dekabr ayının 21-də mən həyətiyanım sahəmdə tikdiyim marketdə oğru hadisəsi baş verdi. Və video görüntülər də var idi. Yəni, bu baxımdan polis idarəsinə müraciət elədim. Sonra bu hadisə ilə bağlı polis nə işlər gördü, yəni onu mənə bildirmədi. Bəlkə də heç müəyyən tədbirlər gördülər, görmədilər, onların öz işlərdir. Təkrarən fevral ayının 10-unda və ardıcıl olaraq 11-ində həmin hadisələr yenə baş verdi. Xırda uğru hadisələri və mağazama müdaxilələr oldu. Mart ayının 11-ində yenə 2022-ci il, Mart ayının 8-ində 2022-ci ildə təkrarən mağazamın, marketimin ön küçəyə tərəf baxan qapısı petlərdən çıxardıldı və müdaxilə olundu. İçəri quraşdırdığım siqnalizasiyanın xəbərinə əsasən, yəni telefonuma zəng gəldi və mən qaçdım mağazaya, mağazaya müdaxilə edənlər, yəni oranı tərk elədilər. Yenə 102 xidmətinə məlumat verdim. 102 xidməti gəldi, müəyyən öz işlərini gördülər, baxış keçirdilər, çıxdılar, getdilər. Üstündən bir həftə keçməmiş, yəni bu həftə ərzində mən yenidən kameraları gücləndirdim, siqnalizasiyaları artırdım. 2022-ci ilin mart ayının 16-sı gecə, 15-16-sına keçən gecə mağazama həmin şəxslər, eyni görüntülü, eyni formalı həmin şəxs yaxınlaşaraq mağazanın şüşəsini qırdı, ora yandırıcı maddə ataraq mağazanı odladı. Yəni mən bir də onda xəbər tutdum ki, mağaza artıq alışıb, heç nə eləmək mümkün deyil. Fövqəladə Hallar Nazirinə zəng vurdum, polis xidmətinə zəng vurdum və gəldilər mağaza, yəni söndürüldü, quru divar qaldı. 800-100 milyonluq dəyərində olan marketimdən mənə qalan 4 divar oldu, o divarın da yəni, daşlarla yaramadı demək olar ki, yenidən bərpa eləyəndə. Mən bu hadisələrin hamısında polisə müraciət elədim və polislərlə 7-8 ay Yerli Kürdəmir polis şöbəsi ilə getdim, gəldim. Hər gün demək olar ki, hər gün, ayın hər gün, altı bazarında. Hər dəfə mənə dedilər, işi aparılır, tapılacaq. Çətdə müəyyən insanları, cavanları yığdılar, apardılar. Yəsə oldu 10 sutqa, 11 sutqa, 8 sutqa, 1 sutqa saxlayırlar, buraxırlar. Mən də aparırlardı. Hər dəfə gəldi 300 manatlıq, 400 manatlıq mallarımı götürüb gedirlərdi. Yəni, mənə dedilər ki, tapılacaq, tapılacaq. Bu minvalla 7-8 ay Kürdəmir polis şöbəsini gözlədim. Ondan sonra başladım yuxarı nazirliklərə müraciət etməyə, baş prokurorluğa müraciət etməyə. Məktublarımla mən belə başa düşürdüm ki, gedir nazirliklərdə aşağı, yəni rütbəli şəxslər mən məktuma cavab verir. Mən dərdimi, sərimi yazıram məktublarda, mənə bir kəlmə oradan cavab gəlir ki, sizin yanğın hadisəsinə bağlı Kürdəmir polis şöbəsində araşdırma gedir. Bir dənə bu kəlmə yox. Yəni mən sizə göstərə bilərəm. Bir papka məktublarım var. Sonunda da mən canımdan bezdim. Eşitdim ki, cənab nazirimiz Səlyan şəhərində vətəndaşları qəbul edəcək və mən o qəbula yazıldım. Və o qəbulara düşdüm və cənab nazirimizdən də çox məmnun qaldım, o görüşündən çox razı qaldım. Və mənim bütün köhnə məktublarımı da qəbul elədi. Və yəni bizim ardımızdan nazirliyin nümayəndəsi göndərildi, Elşad müəllim. May ayının 16-sı günündən Elşad müəllim Kürdəmir polis şöbəsində oturaraq işlədi və mən də dəfələrlə dəvət elədi, həyətimizdə də oldu, yəni bütün o yanğın yerlərinə baxdı, yəni o xülqanların, banditlərin gəldiyi yollara da baxdı, hər bir şey, yəni böyük araşdırmalar apardı. 2 ay tamam oldu, o burada Kürdəmir polis şöbəsində müəyyən tapşırıqları verdi, getdi. Hətta oradan çıxan papaqlar, yəni biz özümüz tapmışdıq, hansı ki
biz oradan tapmışdıq papaqlar, lom, maskalar. Həmin papaqların içindən sağ olsun Rəşad müəllim gəlib aşkar elədi ki, bunun içərisində 3 dənə papağın hər birinin üstündə 51-55 belə yadında qalmayıb tüklər tapılıb və o tüklər analiza göndərilib DNT analizinə. Yəni Rəşad müəllim də 2 ay müddətində vaxtı tamam oldu, yəni təzədən yenidən qayıtdı Bakıya. O burada amma bu Südəmir Polis Şöbəsində müəyyən tapşırıqlar verir ki, bu işləri icra edir. Bu işlərlə bağlı mən get-gəl olduğum, yəni müsbət bir nəticə görmürəm. Bu yüzdən yəni bizim ailəmizə böyük bir faciə oldu. Yəni mənim atam bu yüzdən bu hadisənin şokundan, qorxusundan ağır xəstəlik tapdı. Bu yaxın vaxtda atam rəhmətə getdi. Bizim dərdimizin üstə bir dərd gəldi. Yəni mənim cənab nazirimizdən, cənab prezidentimizdən xahişimdir ki, bu Kürdəmir Polis Şöbəsində bu buruqlanı, bu bataqlığı nədirsə, bunu götürmək lazımdır. Bir ailə məhv olur borc içində, xərc içində. Mənim banklara borcum, şəxsi adamlara borcum, plus 5 baş ailəyəm mən, bu ailəni saxlamaq. Yəni mən bilmirəm neyim. Cənab nazirimiz sağ olsun, o nümayəndəni göndərdi. Yəni mən istəyərəm ki, ya Elşad müəllim, ya ikinci bir nümayəndə gəlsin. Axı bu Kürdəmir Polis Şöbəsini ayağa qaldırmaq lazım. Burada iş getmir, bir mənalı iş getmir. Yəni mən gedirəm şöbəyə, hamı mənə ümid verir ki, sən hara tələsirsən, bu iş açılacaq. İş 1-6 ayda açılmır. Bu boyda faktlarla, bu boyda sübutlarla bu işlərim açılmır. Mən çox xahiş edirəm bir daha Baş Prokurorumuzdan, Kəmran Əliyevdən, Daxişlər Naziri Vilayət Eyvazovdan, Cənab Prezidentinizdən çox xahiş edirəm bu ailəni xilas edin. Bu belənçi biz düşdüyümüz durumdan bizi xilas edin.